Memleketi zəngin, özü bir çiçə çörəyə möhtac olmuş Azərbaycan xalqı hər vaxtınız xeyir olsun. Koronavirus axırı ki Azərbaycanda bir nəfərdə aşkar edildi. Onsuz da batıb gedən tip səviyyəmiz, Əliyev rejiminin xaraba günə qoyduğu Azərbaycan, eləcə də onun səhiyyə sistemi başının çarəsini itirmiş Azərbaycan xalqı. Dünyanı vəlvələyə salmış bu koronavirus ilə Azərbaycan hökuməti, onsuz da batmış Azərbaycan səhiyyə sistemi nə edəcək? Bu, hər kəsdə bir maraq doğurur. İllərdə Azərbaycan xalqının sərvətini talan edən bu quldur Əliyev rejimi koronavirusuna qarşı hansı tədbirlər görüb? Azərbaycan xalqını saymayan, adam yerinə qoymayan bu şərəfsiz rejim Azərbaycan vətəndaşına qarşı bu koronavirusla mübarizədə hansı tədbirlər görüb? Ümumiyyətlə, öz vətəndaşlarımıza, əslində bunlara vətəndaş demək olmaz, çünki bunlar nə qanı bizdəndir, nə qanı bizdəndir, nə canı bizdəndir. Yəni, bunun Azərbaycanlarla heç bir əlaqəsi yoxdur. Sadəcə, ölkənin başında duran rəhbər şəxs kimi mənə çox maraqlıdır. Bu şərəfsiz hakimiyyət hansı tədbirlər görüb? İnsanların digər, məsələn, Çində olduğu kimi insanların kütləvi şəkildə tələf olmasının qarşısını almaq üçün hansı tədbirlər görüb? Sağla solu qarışdırıb kəsən səhiyyə sistemimiz hansı tədbirlər görübdür? Mən sizə deyim hansı tədbirlər görüb. Mehriban Əliyeva İtaliyada gedib özünə silikon dodaq vurdurubdur. Yeni əlbisələr alıb. İtaliya hökumətinə onları adam kimi qarşılamaq üçün 100 milyon avro pul verib. Kilsələrin təmirinə milyardlarca pul ayırıbdır. Yaxşı, bəs Azərbaycan xalqının halı nə olacaq? Nə olacaq bu millətin vəziyyəti?